Ve sizi hürmet ederiz, siz de bu tür beni hürmet ediyorlar. Kalı beni kime ötürürsünüz? Beyler, günahım size. Bize hiç ne, yani bu yanlarda müsahibe vermeyin keçin qıraqda, yani kenar yer haradısa, sen məhkəmənin ətrafında müsahibe verin. Oktyabrın 12-sində Bakı Ağır Cinayətlər Məhkəməsində gəncə işi üzrə həbs edilən Yunus Səfərovun da daxil olduğu 12 nəfərlik qrupun növbəti məhkəmə prosesi keçirilib. İttiham edilən şəxslər jurnalistlərin məhkəmədə iştirakını tələb edib, lakin jurnalistlər prosesə buraxılmayıb. İttiham olunan şəxslərin yaxınları məhkəmə prosesinə ədalətlə aparmadığını deyirlər. Növbəti məhkəmə prosesi 27 oktyabra təyin edilib. Prosesi danışır. Məhkəmədən giriş zalından girdiyimiz yerdən çıxmaq istəyirik. Deyirlər ki, bu qadınlar bu tərəfdən çıxacaq. Nə də orada jurnalistlər qalıb. Jurnalistlərə müsahibə vermək istəyirik. Bu da gətiriblər bizi bura çıxardıblar ki, jurnalistlərə müsahibə verməməkdən ötəri. Hələ ki, yəni budur. Məhkəmənin isə özündə deməli zərər çəkmişlərlə başlayacaqdı məhkəmə. Bizim məhkəməmizdə deməli 6 zərər çəkmiş var. Onlardan ikisi məhkəmədə iştirak eləyirdi. Digər 2 nəfər cəbhədə olduğu bildirildi. Biri Elmar Vəliyevdir, deməli Türkiyədə olduğu bilindi. Biri də ki məhkəməyə gəlməyib. Onu gələn məhkəməyə gəlməyi təmin eləyəcəklər. Sonra təqsirləndirilən şəxslər ifadə verdilər. Deməli Yunis Səfərovdan başlamaq istədilər. Yunis Səfərov digərlərini ifadə verdikdən sonra axırda ifadə verəcəyini bildirdi və Hamlet Abdullayev ifadə verdi. Vüqar Məmmədov verdi, Akif verdi və Rasim verdi ifadələrini və onlar yəni necə tutuluqlar, nə zaman həbs olunublar, onlar barəsində danışıldı. Vəkillər dövlət ittihamçısı onlara sual verdi və vəkillər suallar verdi. Hələ ki belə, yəni yarımçıq qaldı məhkəməmiz, yəni vaxt bitdiyinə görə. Bu belə uzanmasının səbəbi nədir bu proseslərin? Uzanmağının səbəbini biz bilə bilmədik. Ədalətli getmir axı. Yəni hər şey təmin olunmayıbdı. Yəni birinci məhkəmələrimiz bildiniz ki, deməli vəsadətlər qəbul olunmadı. Sonra bizim deməli məhkəmədə mikrofonla təmiç bu günlərdə, yəni ifadə verənlərin heç bir səsini belə eşitmirdik. Zorla bir kəlmə eşidirdik ki, nə isə deyirlər. Yəni heç bir şeyinə təmin olunmayıb yenə də. Əvvəlki məhkəmələr jurnalistlərə görə təxirə salınırdı ki, vəsadət verildi ki, jurnalistlər məhkəmədə iştirak eləsin. Sonra heç olmasa məhkəmə, əgər jurnalistlər iştirak elə bilmirsə, dayandırılsın məhkəmə, media iştirak eləsin. Yəni, bunlar heç bir təmin olunmurlar. Saxlanılan şəxslər özlərini təqsirli bilirlər? Xeyr, heç biri özlərini təqsirkar bilmirlər. Hamısı ifadələrin əksəriyyəti də təzyiq altında zorla alındığını bildirirlər, qeyd eləyirlər ifadələrində, dövüldüklərini qeyd eləyirlər. Bir an Rasim dedi ki, Mahir'i iki dəfə görmüşəm elə belə Aralda, neş, ikinci dəfə görəndə tanımamışam. Narazıçılıq, uşaqlar gətirib qoyun kimi yığırlar ora, asqıran, öskürən, qalıblar, bax belə. Uzada gedirlər, nə qədər maddələr yüyülürlər uşağa, hamı bilir. Bax belə. Ümumiyyətlə məhkəmənin ədalətli qərar verəcəyini gözləyirsiniz? Gözləmirəm, heç nə gözləmirəm bu məhkəmədən. Çünki mən qabaqçı məhkəmələrdə, Gəncə hadisəsində olan məhkəmələrdə hamısında iştirak eləmişəm. Ədalətli qərar görməmişəm mən. Onların ədaləti olsa, Orxan Hacıyevin Allah bəlasını versin. Orada Akif adlı var, onu məcbur eləyib ki, sən Mahiri tanıdığı ifadə elə. Akif də burada Mahiri görüb, burada tanımır. Deyir ki, mən bu insanı tanımıram. Amma mənə məcbur eləyib ki, denə mən Mahiri tanıyıram. Mən də qol çəkmişəm, səhv eləmişəm. Mahiri mən vabşə tanımamışam. Burada gördüm, heç tanımadım. Bax belə. Sizin övladlarınızın məhkəmə prosesi uzanır da bu qədər səhvdir. Onların vəziyyətləri necədir? Vəziyyətləri çox pisdir. Mənim uşağım 90 kilo çəkisi var, 40 kilo çəkisi qalır. Darısqallıq, havasızlıq idi. İndi biraz hava soyuyub. Vicdan əzabından ölür mənim uşağım, nə gündə saatdadır ki, mənim anam, qoca anam düşüb qapılara, 2-3 aydır biz zülüm çəkir. 2 dənə körpə az yaşlı uşaq, bir cavan gəlin xəstə. Qalmışam onların əlində, 230 manat mən pensiya alıram. Mən bura gündə Yevlaqdan Bakıya gəlməliyəm, predat çaparmalıyam, arada bir dəfə çatdıra bilmirəm, düzük qoşa bilmirəm. Mən tələb edirəm, mənim uşağım azadlığa çıxın, günahsız uşaq.